Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov Ər-Riyadda iki müqəddəs ocağın xadimi, Səudiyyə Ərəbistanının kralı Salman bin Əbdüləziz Al-Səud ilə görüşüb. Əli Həsənov Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin səmimi salamlarını Səudiyyə Ərəbistanının kralı Salman bin Əbdüləziz Al-Səuda çatdırıb. Prezidentin köməkçisi dost və qardaş ölkələrimiz arasında əlaqələrin inkişafının məmnunluq doğurduğunu söyləyib. Səudiyyə Ərəbistanının kralı Salman bin Əbdüləziz Al-Səud Prezident İlham Əliyevin salamlarına görə minnətdarlığını bildirib, onun da salamlarını dövlətimizin başçısına çatdırmağı xahiş edib. Prezidentin köməkçisi Əli Həsənov Səudiyyə Ərəbistanına səfərə dəvətə görə Kral Salman bin Əbdüləziz Al-Səuda Mədəniyyət və İnformasiya naziri Adil bin Zeyd Ət-Tureyfiyə təşəkkürünü bildirib. Aygün Həsənova, Nail Babayev, Azərtac.